Ramazan günlərində əməkdaşımız Ayşə Müstanova Qafqazın ən böyük məscidi olan Heydər Məscidində olub. Burada müminlərin ibadəti üçün görülən işlərlə maraqlanıb. Məlum olub ki, yaxın vaxtlarda ibadət üçün bu unikal məscid müminlərin üzünə açılacaq. Heydər Məscidi həm arxitektur, həm də dini baxımdan bütün gözəllikləri özündə birləşdirən möhtəşəm ibadət evi. Bundan əvvəl dekabr ayında burada çəkilişdə olmuşduq. Bu dəfə isə mübarək Ramazan ayının 5-ci günündə çəkiliş aparırıq Qafqazın ən böyük məscidində. Məscidin dövlət səviyyəsində açılışı ötən ilin dekabr ayında baş tutub. Lakin açılışdan 6 ay keçsə də, məsciddə hələ də dini ayinlər icra olunmur. Kiçik təmir işləri hələlik bitməyib açılır. O kiçik təmir işləri bitəndən sonra mütləq açılacaq. Çünki bilirsiniz ki, Allah evi bağlı qala bilməz. Məscid açıldıqdan sonra isə burada iş digər ibadət evlərindən fərqli qurulacaq. Qafqaz Müsəlmanları İdarəsini tanıdığı, idarənin tanıdığı qazilər, səlahiyyətli nümayəndələr və tanınmış imamlar və axundlar burada, hətta rayonlardan dəvət olunacaqdır burada, cümələrin demək ki, ibadəti görülsün. Prezidentin şəxsi tapşırığı ilə inşa olunan Heydər Məscidi Şirvan Abşeron memarlıq üslubunda tikilib. Məscid 4200 kvadrat metr sahəni əhatə edir və burada 5000-dən çox insan eyni vaxtda ibadət edə bilər. Memarlıq nümunəsinin fəsadı Quran ayələri və xüsusi şərq ornamentləri ilə bəzədilib. İbadət evini hər birinin hündürlüyü 95 metr olan 4 minarə əhatə edir. Minarələrdə müasir lift sistemi də quraşdırılıb. Məscidin fəsad arxitekturasında yer alan ornamentlərdən interyerin bəzədilməsində də istifadə edilib. Divarlara və hündürlüyü 55 metr olan baş günbəzə xüsusi bəzək elementləri vurulub. Məscidin xalçasının dizaynı isə Şeyx Səfi üslubundadır. Bütün bu özəllikləri ilə Qafqazın ən böyük məscidi statusuna malik ibadət evi cəmi 2 ilə tikilib.